Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dağıstanın Lezginka Dövlət Akademik Rəqs Ansamblında orkestra rəhbərlik edən Azərbaycanın və Rusiyanın əməkdar artisti Mutay Xadulayev 81 yaşında dünyasını dəyişib. Biri Az Qafqaz İnfo'ya istinadən xəbər verir ki, bu barədə Dağıstanın Mədəniyyət Naziri Zarima Butayeva məlumat verib. Mutay Xadulayev koronavirusa yoluxdu və vəfat etdi. Elə bu yaxınlarda may ayında 80 yaşı tamam olmuşdu deyə nazir bildirib.